Ümumdünya Səhiyyə Təşkilatı mobil telefonlardan istifadə beyin xərçəngi riskini artırır iddialarına əsasən tədqiqat aparıb. Məlum olub ki, telefonların istifadəsi glioma, meningioma, akustik neuroma, həmçinin hipofiz və tüpürcək vəzi xərçəngi, leykemiya riskinin artması arasında heç bir əlaqə yoxdur. Araşdırma 22 ölkədə aparılıb. Nəticələr isə 63 fərqli məqalədə dərc olunub. Tədqiqatda mobil telefonlar tərəfindən ötürülən radio tezlikli elektromaqnit sahələrinin sağlamlığa təsirləri də araşdırılıb. Mütəxəssislər telefonların elektromaqnit ötürücü dalğalarının aşağı radio tezlikli olduğunu, bədənimizdəki yoğunlaşma prosesinə və DNT-mizə təsir edə bilməyəcəyini vurğulayıb. Araşdırma Environment International jurnalında dərc olunub.